parlament deputatlar. Yuxarının tapşırığını yox, aşağının tapşırığını yerinə yetirməydilər. Amma o həmin qeyri-adekvat olanlar, mən bilirdim ki, bunların hamısı, demə olar 80-90 faizi Mehdiyevin kadrlardı, Ramiz Mehdiyevin. Və bunlarda əksəriyyəti qan qarışı olanlardılar. Ermənilərlə, qeyri millətlərlə qan qarışı olanlardılar. Bu Ramiz Mehdiyevin xeyr duası ilə təyin olunublar. Çünki ramiz məktəbin özün həyat yoldaşı etməlidir. Onun xeyrduası ilə bunlar təyin olunublar. Və bunlar getdilər, bir aydan sonra adekvat dərsinə keçdilər, adekvatlaşdılar, təzəmir də qayıdıb gəldilər. Yenə həmin adamların 80 faizi ol təyin olundu. Oldu deputat. Bunlar deyicədilər, əlbəttə rus gəlsin, olsa bizim canımız qurban. Bunu deyicədilər. Bunu deyicədilər bular. Və indi rus bu saat gəldi. Ssenar eyni ssenaridir. Rus bizad gəlib və heç şübhəsiz ki, Ermənni silahlandırır burada. Güclü sürətə silahlandırır. Bizə şoluda deyir ki, 1960 azdır və GK qoşunun sayını artırır və burada kazarmalar tikir. Və təsərrüf verdin ki, bir kazarma yerində 12 kazarma tikməliyəm. Ondan da başqa, əgər mən Laçına gedə bilmirəmsə, Hansı ixtiyarla məmükillər deyirdilər ki, biz qan tökmədən ağdamı da aldık, Laçın da aldık. Gündə 1-2 şəhidimiz gedir bizim. Bura nə deyirsiz bəs? Və Rus da gözünü yumur. Bu 2, 3-üncüsü, gecə gündüz Laçından axın gəlir Qarabağ'a. Mən nə bilirəm, bunların içində kimlər var? Silahlılar var, silahlılar yoxdur, yaraxıllardır. Bəs deyirlər ki, 300 nəfər də dağda harda gizlənmişdilər bunlar nədir partizan müharibəsi gedir ay millət partizan müharibəsi gedir siz düşünmürsüz fikirləşmirsiniz düşünmürsüz ki biz gələcək nəsillərə problem yaratmışıq gələcək nəsillər tüprəsi bizim qəbrimizə deməli lavrovla çabışoğlu sochi-də söhbət edirlər qaraqab qaraqab yurdu dad olsa azərbaycan mübarəsində mən nəyə gördüm qaraqab azərbaycan mübarəsində busa deyim siz danışıqlar gedir Çünki biz hər çıxışımıza deyirik ki, Qarabağ Azərbaycandır. Qarabağ Azərbaycandır. Bilirsiniz, mən tam cəsarətlə bunu deyirəm. Bu cümlə qüsurlu cümlədir. Qarabağ Azərbaycandır. Yerlik haldı bu. Qarabağ Azərbaycandır. Qarabağ kiminkidir? Azərbaycanındır. Və ya da Azərbaycanlılarınkıdır. Məninkidir. Bu söz işlənməli idi. Qarabağ Azərbaycan, Azərbaycan Azərbaycanlılarınkıdır.